Xalq artisti Can Ələkbərova ağır itküz verib. Xalq artistinin oğlu 1962-ci il təvəllüdlü Asif Əkbərov vəfat edib. Buna səbəb səhhətindəki problemlər olub. Mərhumun nəşini dəfn etmək üçün sabah Lənkəran rayonunun Tükəvilə kəndinə aparacaqlar. Qeyd edək ki, aprel ayının əvvəlində Can Ələkbərovun qardaşı da Rusiyada avtomobil qəzasında həlak olub. Allah rəhmət eləsin.